Qarabağ həqiqətləri Azərbaycan və Macaristanın birgə layihəsi olan Atəşkəs filmində öz əksini tapıb. Sənədli filmdə Ermənistanın Azərbaycana təcavüzündən, ermənilərin Xocalıda törətdiyi vəhşiliklərdən və doğma yurdlarından köçkün düşməyə məcbur qalan insanların acı həyatından bəhs olunur. Ekran əsəri Andraş Bironun ssenarisi əsasında çəkilib. Atəşkəs Macar dilində çəkilib və Azərbaycan dilinə dublyaj olunub. Это фильм мы делали вместе на азербайджанские коллегами. Bu bizim azərbaycanlı həmkarlarımızla birgə işimizdir. Avropa indiyədək Qarabağ hadisələrinin yalnız erməni versiyasını bilirdi. Amma biz bu filmdə Qarabağdakı böyük faciəni olduğu kimi əks etdirdik. Bu film bütün dünyaya mesajdır. Bütün dünya bilməlidir ki, Azərbaycan belə faciəyə üzləşib və biz bu münaqişənin həlli üçün çalışmalıyıq. Bizim üçün psixoloji çox ağır idi bu filmi çəkmək. O qədər insanlarla danışdıq. Onların acıları bizim qəlbimizi parçalayırdı. Film 2 ilə ərsəyə gəlib. Macaristanlı heyət Azərbaycanda münaqişədən zərə çəkənlərdən müsahibələr alıb, arxiv materialları toplanıb. Həmçinin cəbhə xəttində təhlükəli çəkilişlər aparılıb. Ekran əsərində Macar, Alman, Fransız və Amerikalı ekspertlərin münaqişənin həlli ilə bağlı fikirləri də yer alıb. Təqdimat mərasimində çıxış edən Azərbaycan Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov bildirib ki, real faktları dəyərləndirən film sülhə çağırışdır. Necə ki, dünyada ədalət, haqq öz yerini tutmayıb fəaliyyətimizi sürdürməliyik. Yeni-yeni dünyada yaranan institutlara, vətəndaş cəmiyyəti təsisatlarına, ümumiyyətlə dünya ictimaiyyətinə Cənubi Qafqazda yaşanan son 20-25 ildəki prosesləri anlatmalıyıq. Real həqiqətləri bəşəriyyətə çatdırmalıyıq. Biz bütün bu hadisələri bəşəriyyətə çatdırmaqla, hər il bunların il dönümünü qeyd etməklə, bütün dünyada son 5 ildə ciddi nəticələr verən bu kampaniyaları aparmaqla, heç də erməni xalqına qarşı düşmənçilik aşılamaq istəmirik. Biz sadəcə olaraq belə hadisələrin bundan sonra törənməməsinin qarşısını almaq istəyirik. Atəşkəs filmi dünyaca məşhur Origo film studiyasında hazırlanıb. İlk dəfə 2015-ci il dekabrın 8-də Budapeştdə nümayiş olunub. Biz təkcə Macar jurnalistlərini yox, beynəlxalq camiyada fəaliyyət göstərən çox deyək ki, bu sahədə peşəkar olan jurnalistlər var ki, biz onları zaman-zaman prosesə cəlb eləməli və bu faciənin, xalqımızın başına gətirmiş bu faciəni biz təbliğ eləməliyik. Filmin Avropanın müxtəlif ölkələrində nümayiş olunması nəzərdə tutulur. Süreyya Quliyeva, Rüfət Ələkbərov, CBC.